Sicilya. 5 gün açdı səhv. Birdən polisə zəngçilə gəlsin. Bırak sesini geçsin de. Teatrların açılmağını yeri gəlmişkən istəyirəm. Çünki Azərbaycanda insanlara incə sənət lazımdır və bu incə sənət lazım olması üçün məhz performer kimi bu performansı oynadım. Belə. Azərbaycanda küçə incə sənəti hələ ki inkişaf etməyib. Mən də bir performer kimi bunu başlamaq istəyirdim və düşündüm ki, bu mənim rənglərimlə başlaya bilərəm. İnsanlara sevgi və rəqs ötürmək istəyirəm. Mən haransa yandırmıram, haransa partlatmıram və yaxud da pis bir işlə məşğul deyiləm. Mənə gəlir ki, incəsənət çox gözəldir və indiki məqamda pandemiyadan və müharibədən sonra mənə gəlir ki, insanlara incəsənət lazımdır. Belə yoxlamağa ehtiyac yoxdur. İndi biz özümüzlə başlayırıq, yaxşı. Bizlə yaxınlaşın, indi yaxınlaşacağıq içəri falan. İçərilərdən. Sizi göstərəsi yaxşı. Sağa yaxın. Yəni, o resimdə dəyətlisi, dəyətlisi.